Demək, hörümçəyə yardım düzəltmək istəyirəm. Bunun üçün bizə bu iki rəng lazımdır. Mastika. Elə yekə düzəltməyəcəm, elə üzümü düldürməyəcəm. Çalışaq ayağını düzəldək. Ayaq nə tər olur? Belə qoyum, oxşuyur mu ayağa? Bunu da eləncini eləyək. İki dənə eyni şey. Bu balaca götürmüşəm elə. İşlədiyimiz mastika marshmallow-dandı. Amma bu mastikanı işlədə bilərsiniz. Yəni burada elə bir şey yaxdı. Əlbəttə ki, iki ayaq bir-birinə oxşamayada bilər, oxşayada bilər. Belə kraxmallı olmağına fikir verməyin. Ondan sonra hamısının üstündən arxan gedəcəyik. Demək, bu bizim Spider-Man-ın saf başqilləridir. İki dənə ayaq. Ayaq belə düzəldik də. Qoy görəm, nə edirəm. İki götürəcəm mən məstikini. Demək, bu onun ayaqları olacaqdır. Görək nə tər olur. Belə olacaq. Bu yazığın yançaqları olmalıdır. Deyən əlimizdə yumrulaşdırırıq. Mən kəsmişəm deyən kvadrat kimidir. Bədən hissəsidir. Əlimizin altında nə var? Hamısını işlədirik. Bunun ayaqları olacaq. Demək, bədənin nə rəngdə olur? Bədənin də qırmızı rəngdə olur deyəsən. Bədəni və əlləri qırmızı rəngdə olacaq. Bizim bu Spider-Man-imiz uzanıqlı olmalıdır. Qarın üstü uzanmalıdır əslində. Yəni, bizim planımıza görə bunu başına saxlayaq. Başına geç oldu ama. Bədənini eləyirik. Birinci əlbəttə ki, kruq eləyirik. Biraz qıraxım almayayım. Əlimə yapışır. Demək, qıraqlarını dartsaq yaxşı olar.
qol olmalıdır şimdi. Belə. Biraz boğaz çıxardaq. Bu da bu bədənidir. Bel hissəsidir. Belə olmalıdır. Onun iqruşqasını da alıb qoymaq olar, amma bu səfər istədim, özüm düzəldim. Elə bir... Ha, yox, bunun burada alt baxtarda olmaqdır. Eləmi? Nə görsən, mən baxmıram deyəm, bilmirəm. Alt baltar lazımdır, alt baltar düzəldək, problem yoxdur. Geyindirək. Lütfü qalmasın. Yoxdur içərdə. Görürsün, şəkillərdə yoxdur. Görən eləyim, eləyim. Demək, nə inirik? Demək, nə inirik? Baxın, nə inirik? Birinci buranı yapışdıraq. Suyla. Əlbəttə ki, suyla. Suyla bunu bura qoyuruq, yapışsın. O öz aləmində. Sonra, baxın, iki dənə krujok düzəltdim. Krujokdan qızım biraz protif gedir. Amma mən öz bildiyimi eləyəcəm. Demək, bunun bədbaxtın yancaqları olmalıdır. Nədir? Adamdır da. Deməli, belə. Elə eləmək lazımdır ki, yəni, əlavə yapışdırılmağı bilinməsin. Görünürmü? Tak, ayağı belə olacaqdır. Ayağı cək atdaqlıdır, bax, belə. Biraz ayağını böcə uzatdıq. İndi bunun. Demək, zubatiskalar da istədirik mütləq. Bir tərəfini batırırıq. Bir tərəfini istədirik. Ayaqlarım biraz uzun kəstim. Çox uzun idi. Demək, yenə zubatiskalar istədirik. Bir ucunu batırırıq. Bu da ayaqlar. Demək, hələm ki, beləncini alındı bizdə. Qollarını əl düzəltmək üçün əlbəttə ki, əlin üstünə basırsınız. Burada da. Əlincinin. Tak. Burada 3 bucaq kəsirik. Sorumda neçədən barmaq olmalıdır? 4. İndi bunu lazım barmaqlarımızla yumrulaşdırmaq. Amma əlim robot deyilmirəm. Thank you.
Uçları böyle kvadratlı kalmasın. Baxın, əlləri belə oldu. Biraz eybəcər oldular. Demək başını belə elədim. Başını qoymamışdan əvvəl göz yeri düzəltmək lazımdır. Burun yeri eləmək lazımdır. Xəcə bilmirəm, görünür videoda, görünmür. Belə oldu. Sən çox yaxını edirsən, mən iş görənmirəm. Bu göz yerlərinə ağ mastika lazımdır qoymaq. Məndə də ağ yoxdur, rozuvi var. Biraz yumurlaşdırım. Əlbəttə ki, su ilə yapışdıracaq. Demək, nə edirik? Damcı formasında edirik. Keçirtdim buna ki, rahat olsun. Demək, gözün birini gözləri düzəltdim, amma bilmirəm, yaxşıdır yoxsa yox. Bu da ikinci göz. Səhv sanmıramsa, gözlər yuxarı gedir. Belə. Eləmi? Sadəcə lazımdır bu gözləri qıraqlarını, sonra qara kraska ilə kontur çəkməkdə bir sözlə. Başın biraz forması itibdir, kvadrat olub. Sən də anı. İndi yenə biz bu başı nəyəcəyik? Bura belə batırmalıyıq. Belə. Onu da yenə zuba çizqa ilə. Su ilə kləyimizi batırırıq. Zuba çizqamızı istədirir. Belə batırmaq istəyirəm. Yox, zuba çizqa uzun olmasın. Belə. Bir dənə də buna kəmər düzəldək sinirəkdə. Leşnələr kəsirik. Demək, mən fikirləşirəm ki, bəsdir ucaq, yaxşıdır, yetərdir, gözəldir. Yenirik, araqla parıldadırıq. Çalışın ki, alt tərəfində araq çox vurmayın, yoxsa stola yapışacaqdır. Əsas üst tərəfləridir. Tez bu araqlayaq qurusun, başlayaq uzorların yazmağa. Güyə üstündə hörümçək tor olmalıdır. Artıq araqla sürtdüm. Artıq qəşək parıldayır. Kraskanı tökürəm qapağına. Belə zuba çizqa ilə, qara kraskadır. Zuba çizqa ilə götürürəm ki, asan olsun. Nəzik xətt yazmaq lazımdır. Nəzik-nəzik yazmaq lazımdır. Artıq çılayaq pauk hazırdır. Spiderman ya hörümçəyə adam nə tərdir, siz bilmirəm. İndi biz bunu tortun üstünə qoymalıyıq.